Aşk olsun. Sağ olsun diyorum, onlara minnettarımı bildiririm. İfa zamanı bir məqam mən tutdum, benim tamaşaçılar onu hissettim yoksa yok. Bu bədahətən olan bir şeydi de. Yani ifa gedişatında müğənni birden elə bir zövq alır müşayiyyətdən. O tandem ki var da, tarla kamançı, daha sonra Rasim, digər musiqiçimiz də qoşulur. Bu maraqlı bir situasiya yarandı. Birinci ifada. Mən bir şey gedirim ki, yəni musiqi ilə ifa yarbayar təşkil edir. Amma siz bunları məşq edirsiniz. Bilirsiniz ki, nədən sonra nə gələcək, düzdürmü? Nə oxuyacaqsan? Bir bazı fikirləşmişik indi nə oxuyacaq. Hə. Ancaq ki, bu o oxumaqları, muğam hissələrini biz oxumuruq ki, çünki orada bədayətən o musiqiçilər demiş, yəni ürəyi boşaltma. Hə. Yəni biz burada oxuyuruq ki, tamam ürəyimizi burada boşaldaq. Demək muğam hissəsini məşq eləmirsiniz. Muğam hissəsini məşq eləmirəm. Niyə? Çox adam məşq eləyir, ancaq ki mən məşq eləmirəm. Ki o bədayətdə gözəlliklər gəlir. O oxuyacam, o beynində qalacaq ki mən bayaqların bu xırdalığı eləmişdim. Mənə elə gələcək ki. A, onu eləməyəcəksən. Onu hə, o sonra yadından çıxacaq. İfa zamanı özün çoxmu təcrübələnirsən? Bax məsəl üçün oxuduğun bir şey elədin, maraqlı bir gedişat oldu və dedin ay ola mən nə etdim? Belə halların çoxmu olur? Çox olur. Mən fikirləşdiyim kimi birdən alınmır, çox gözəl alınır. O mənə maraqlı gəlir və sonra həmin zapisi qoyub o zapisdən öyrənirəm. Necə ola bilər? İnsan özü bunun icraçısıdır, düzdürmü? Bəli. İnsan özü edir və amma nə edə biləcəyinin fərqində deyil. Belə şey ola bilərmi? Olur Murad müəllim, olur. Musiqidir. Musiqidir, bəli. İlk öncə soruşum. Son görüşümüzdən bugünkü görüşümüzə dək hansısa bir səfərlər, çıxışlar oldu mu? Yadda səfərlər qalan. Çox olubdur. Bəli. Çox olubdur. Çox olub. Nə səfərlər oldu? Danışardın Babək. Harda oldun, hansı səhnələrdə oldun, harda çıxış etdin? Hər halda deyir səfərlərimiz çox olubdur. İndi görək. Səfərlər belə çox olubdur. Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə və Heydər Əliyev Fondunun dəstəyi ilə gözəl tədbirlərimiz keçildi. Və Azərbaycana kənar? Bəli, 28 may ilə bağlı bir gözəl tədbirlər keçdi. Və ulu öndərimiz Heydər Əliyevin anadan olmağı münasibəti ilə keçirildi. Biz, hansı ölkələrdə oldunuz? Deməli, İtaliyada oldum. Ondan sonra adamın xanəndə olmaq istəyir. İtaliyada oldu, ondan sonra İsveçrədə oldu. Yəni bir neçə ölkələrdə oldu. Ancaq ki iki dəfə səfərimiz oldu ki təkrar oldu. Daim də onu bir də çəkmirəm. Yəni ki belə xoş təəssüratlarla qayıtdı və Azərbaycan solo idi yoxsa top yığma konserti idi? Yığma konsert idi. Bəs solo dəvətlərin olurmu? Mənə maraqlıdır. Solo dəvətlər olanda belə yəni ki yaxın ölkələrə olur. Türkiyə, Rusiya. Hə, Türkiyə, Rusiya, yəni belə ölkələrə olur və biz də layiqincə təmsil edirik. Nə düşünürsən? Bax solo dəvətlərdə bir həyəcan olur mu? Görəsən insanlar gələcəkmi? Həmin o konsert salonu dolacaqmı? Onlara necə təsir? İstər-istəməz hər bir musiqiçi, hər bir ifaçı özü özündə həyəcan keçirdir. Baxmayaraq ki o sevilsə də, nə qədər tanınsa da, o istər-istəməz, çünki o məsuliyyət hissidir. Ki görən gələcəklərmi, nə zaman sənətçi arxayın gələcək ola bilər o zaman? Heç vaxt arxayın olmaz. Arxayın oldu demək sənətdə bitdi. Arxayın oldunsa demək olar ki bitdi. Necə ki estrad ulduzlarımızda belədir bir çoxunda. Çünki yəni bu müqayisəri hər zaman aparıram. Həqiqətən yəni muğam ifaçılarının musiqi anlayışına münasibəti çox fərqlidir. Onlar daha ciddi yanaşırlar bu işə. Amma bilmirəm estrad ifaçılarının sahəsi mi belədir, onların səslərini tənzimləyənlər mi yoxdur, müşahidçilər mi yoxdur. Pop musiqisində biraz daha rahatdılar. Mini diski qoyacaqlar, oxuyacaqlar da. Səs işlədi, işləmədi. Amma muğamda başqa bir məsələdir. Facebook profilə nəzər saldım. Kəlbəcərə çox bağlı bir insansan. Düzdür. Yəni qəlbən bağlısan. O şəkilləri qoyursan, yerləşdirirsən, onlara bir şərh yazırsan. Bu xatirələri hansısa bir kompozisiyada, hansısa bir mahnıda cəm eləmək fikrin olubmu? Bəlkə də olub Murad müəllim, mən vətən həsrəti ilə döyünən bir insanam. Yəni hər zaman qəlbimiz vətən həsrəti ilə çırpınır. Çünki bizim Qarabağ torpağımız düşmən tapdağı altındadır. Ona görə hər bir Qarabağlı, hər bir Azərbaycanlı istər ki, o yerləri görsünlər. Görməyənlər də arzusundadır. Məni görürlər, deyirlər ki, Babək, biz lentlərdən baxmışıq, çox gözəl yerlərdir. İnşallah, yəqin ki, qayda. Neçə yaşın var tərk eləyəndə? Mən oranı tərk eləyəndə haradasa 8 yaşım var idi. Yaddaşında qaldım mı? O gözəllikləri oxtura bildin mi? Harada olmuşamsa, onlar yaddaşımda qalıb. Mən, çünki hafizəm çox güclü olubdur. Ona görə hər bir yer yadımda qalıbdır. Ancaq ki, birdən görürsünüz ki, yuxuda görürsən, o yerləri görürsən, durursan ki, aylanda görürsən ki, ücret yox, həmin yerdə deyirsən, o yuxuydu, istərsəməz insanı çox pis təsir eləyir. Çox məyus olur.
Və mahnıya gəlincə. Hə, mahnıya gəlincə bir Kəlbəzər mahnısı deməli lentə alındı və orada sözləri Abış Suruxayoğlu, musiqisi Abış Suruxayoğlunun və sözləri Ələmdar Yeşdəhlinindir. Orada da gözəl bir mahnı alındı. Və musiqiçilər də çox əziyyət çəkdilər. Yəni bu sevgili bir kompozisiya. Bəli, onu biz bir balaca belə klip kimi yığdıq. Kəlbəcərin o köhnə görüntülərindən verdik və dağılmış hissələrindən verdik ki, yəni qabaq necə idi, indi necədir. İnşallah gün gələr, artıq həmin o süjetlər, həmin o çarxlar, kliplər artıq bugünkü dövrdə, bugünkü zamanda elə orada da çəkilər. Azərbaycanlılar tərəfindən. İnşallah qayıdar o doğma torpaqlarımıza. Amin inşallah. Muğamlarımızı, musiqimizi orada ifa eləyərik. Babəkin bir ehtiras da var. Bax, bugünlərə Facebook sağ olsun. Nə yaxşı ki, bizim xanəndələrimizi fərqli tərəfdən mənə tanış edir. Ovçuluqla çox maraqlanır. Bu nədir belə? Bu ağlıma gəlməzdi. Bu məhəbbət hardandı? O da mı uşaqlıq illərindən kökəlir? Dağlardan keçmədi də, dağlardan gəlirik də. Ona görə... Nə müddətdən bir ova gedirlər? Dədə-baba hamı ovçu olub da. Ona görə, çünki... Nədir ov sənin üçün ümumiyyətlə? Ov mənim üçün xobbimdir, sadəcə olaraq xobbimdir. Bir idman növü kimi. Uğurlu olurmu? Yəni, hədəfə düşürsəm, şükarın bu olur mu? Olur, çox olur, çox olur. Ay, nə gözəl. Babəklə, bizim nə çox belə verilişlərimiz var ki, məşhurların xobbilərini işıqlandırırlar. Misal üçün, rəngarəngdir, sonra istidir verilişidir. Mən fikirəşəm ki, hər halda həmin o verilişlərin yaradcəyiyyəti nəzərə alsınlar ki, belə bizim muğam ifaçılarımızın necə maraqlı həyatları olur. Babək, bizim üçün növbəti musiqini ifa et, sonra davam edək. Nə olacaq? Anons et öncə. Əlində sazın durbanı, bir mahur təsifi. Nə gözəl. Bilirəm ki, sizinlə xoşunuza çox gəlir. Çox, çox. Babək nə oxudu xoşuma gəlir? Belə musiqilər ələxsus.
Sənə çox can dedim, ey can, can olub neyləmsən? Sənə çox can dedim, ey can, can olub neyləmsən? Demə canan özünə, canan olub neyləmsən? Getmisən daimə bir yanəni şad eyləmsən? Getmisən daimə bir yanəni şad eyləmsən? Həq üçünlə ürəyim aldan olub neyləmsən? Demə imkanım olanda səni yad eyləyərəm. Demə imkanım olanda səni yad eyləyərəm. O qədər fürsət olub ki, o qədər fürsət olub ki, imkan olub neyləmin yəsən, ay əmaman, ax ay əmaman. Dermanım olsa da sende yönerem, istemerem. Dermanım olsa da sende yönerem, istemerem. Sende her derdime derman olur, neylemsen. Vəfasayam, gözəliyim, səndə vəfa görməmişəm, yəma, yəma, yəma. İnsanlıq edək deməsinlər.